Mən Azərbaycan hökmdarı, əti qan Azərbaycan olan bir tarixi Azərbaycan şəxsiyyəti haqqında danışdım. Bununla fəxr eləyəm. Mənim dediyim sənəd Əsrar-ı Səlatin kitabındadır. Sultanların sirləri. Əbülfəz əleyhissalamın xəzinəsində o kitabın əl yazması var. İraqda Beynə Nəhreyn, iki Beynəl Hərəmeyndir. İki hərəmin arasında Əbülfəzin hərəmidir. Bir hərəmin həyətin o başı, meydanın o başı Əbülfəzindir, bu başı İmam Hüseynin. Bax, Əsrar-ı Səlatin kitabından danışıram. Sultanların sirri. Azərbaycanın böyük tarixi şəxsiyyəti Nadir Şah Əfşar Hindistanı alır. Hindistanı. Əfşarilər sülaləsi. Bilirsiniz ki, böyük sülalədir. Nadir Şah Əfşar. Nadir Qulu xan da əsl adı. Nadir Şah Əfşar, onun möhrünə bir dənə cümlə yazılıb. Səg Astane Əli Nadir Qulu. Əli qapı astanasının iti Nadir Qulu. O boyda padşah. Niyə yazır? Hindistan, qısa deyəcəm. Hindistanı alır. Vəzirlərdən biri şiə olur. Mirzə Mehdi. Vəzir. Deyir şahım, bəli. Böyük bir qələbə. Bütpərəst Hindistanı almısan, böyük bir qələbə eləmisən. Gəl gedək. Hara? Nəcəfdə İmam Əlinin, Allahın aslanının qəbrini ziyarət. Gülür. Niyə? Deyir ki, Nadir Şah deyir, onda başqa məsələ olur. Deyir, ay Mirzə Mehdi, bəsdir də, nə qədər ölələrdən kömək gözləyəsiniz, ölülərdən kömək istəyəsiniz. Onlar ölüb də. Deyir, onlar ölsə də, mənim ağalarım, imamlarım ölsə də, dirilərin edə bilmədiklərini edir. Məsələn də, deyir, məsələn, Əlinin kəramətindən iki dənə deyir. Məqsədim var demək, qurtarıram. Əlinin kəramətindən iki dənə deyir. Nadir Şah deyir, buyur, başqa vəzirlər də qulaq asırmaram. Deyir ki, İmam Əlinin hərəminə heç vaxt nəcis heyvan girməz. Bu bir kəramət. İt, donuz, çəksən də onu kəşən kaşın girməz. Qaçar yeri. Allah Əlinin kəramətinə görə onun hərəminə kərəm qoyub. Deyir ikinci kəramət. Onun hərəmin həyətinə şüşədə, qabda şərab salmaq istəsəz, başqa şeyə çevrilir. Nadir Şah fikrə gedir, deyir ki, hə, belə kişinin gərək ayağına gedəsən. Birbaşa Hindistandan qoşunu sürür Kərbəla, Nəcəfə. Gəlir, amma şərt qoyur. Vəzir, Mirzə Mehdi, bəli. Əgər dediyin bu iki kəramət İmam Əlidə olmayacaqsa, mən səni burada öldürəcəm. Sultanım, əgər olacaqsa, deyir, mən onun yoluna gələcəm. Bir qab gətirdirir, şüşə qab, içinə şərab tökdürür. Xüsusi möhürlür və parça ilə bükür, özü, öz atının yəhərində saxlayır. Əvvəl it gətirdirir. Bir zəncirdə it gətirdirir. İstəyir hərəmin sərhədinə salar. İt geri çəkilir. Çəkirlər əsgərlər qabağa, geri çəkilir. Çəkirlər, geri çəkilir. Nəhayətdə yazır ki, ip qırılır. Hətta bir rəvayət yazır ki, zəncir qırılır. İt arxaya sərbəst gedir, amma qabağa getmir. Boğulur, getmir. Deyir, bu məlum. İti buraxın. Sultanım, deyir, bəli, mənim yanımda götürmüşdünüz. O parçanın içində şüşəyə baxın. Hərəmin sərhədindəsiniz. Açır, baxır ki, sirkədir. Orada atdan düşür, diz üstə, dizin gedir və deyir ki, o itin boynuna bağladığınız zinciri boynuma bağlayın. Mən ağam Əlinin onun o məhsərinə o cür getmək istəyirəm. Deyirlər, dayanın. Uca boylu çox nurani bir şəxsiyyət gəlir. Cəmaatın seli, izdiham ikiyə bölünür. Deyir, mən aparacağım səni. Qızıl zəncir gətirir, salır Nadirin boynuna, aparır İmam Əlinin mübarək qəbir üzərinə. Hindistan şahından aldığı qızıl tacı qoyur sinəsinin üstünə, qəbir daşı. Nadir Şah nə deyir? Şah sənsən, mən gədayam. Sən şahsan. Başlayır Mirzə Mehdi ona Əbülfəzdən və İmam Hüseyndən danışmağa, deyir, onlar hardadır? Deyir, Kərbəlada. Deyir, sürün atı ora. Gəlir Kərbəla, İmam Hüseynin qəbrini ziyarət edir, şəhidlərə salam oxuyur. Deyir, və Əbülfəz qardaşdan danışırsa, o anı, deyir, onun qəbri aralıdır, hərəmin o başıdır. Niyə? Öz vəsiyyətinə görə. Nə vəsiyyət? Deyir ki, İmam Hüseyn son anda Əbülfəzin başı üstünə gedir. Gözlərini açdı, dedi, qardaş, dedi, bəli. Qızlarıma mən yalançı çıxdım. Zeynəbin gözünə baxa bilmərəm. Sükeynəbin, Səkinəbin, Rüqəyyənin gözlərinə baxa bilmərəm. Məni onların yanına aparma, mən onlara su gətirə bilmədim. Məni düşdüyüm yerdə dəfn elə. Ya Hüseyn, ona görə deyir, onun məzarı uzaqdır. Deyir, gedir onun məzarına. Gedir, baxır, Nadir Şah baxır, ağlayır. Elə bu anda deyirlər ki, bir nəfər qışqırır, yol verin, yol verin, nə olub? Namusum əldən gedir. Bir cavan oğlandır, ərəb. Kərbalaya yaxın kəndlərin birindəndir. Məni bunların bir adəti var. Oğlanla qız evlənməyə yaxın gəlirlər, Əbəlfəzin hərəmində sadiq qalmağın əhdini and içirlər orada. Deyir, nişanlımla gəlirdim. 10-15-20 nəfər çıxdı qabağımıza. Məni yaraladılar, nişanlımı aldılar, atı tərkdən apardılar, namusum əldən gedir. Tanımır Nadir Şah. Dövrü zamanının sultanı tanımır. Deyir, məndən istə nişanlım. Deyir, sən kimsən, bilmirəm. Mənim ağam Əbəlfəzin qabağında sən kimsən? Mən gəda qapısına gəlməmişəm, mən ağa qapısına gəlmişəm. Deyir, ey şəxs, istə namus və əgər verməsə səni burada öldürəcəm. Ya əxa Zeynəb, ey Zeynəbin qardaşı. Namusum əldən gedir. Mənim dadıma çat ağlayır hərəmin qabağında bir də görürlər. Hərəmin içindən səs gəlir. Bir qadın böyük səslə, uca səslə hönkür-hönkür ağlayır. Nədir? Açın qapını, xuddam açır qapını. Bir xanım çıxır. Kimsən? Deyir, mən nişanlımla buraya gəlirdim. Bizim kəndlərdə adət var. Əbəlvəzin Hüseynin qəbri üstə and içərik. Bir-birimizi gələcək ailəçilikdə sadiq qalmaq barəsində. Mənim yoldaşımı yaraladılar, məni apardılar. 10-15-20 atlı idi aparırlar. Dedim, ey Əlinin qeyrətli oğlu Əbəlfəz. Mənim namusum əldən gedər hardasa. Ey Əlinin qeyrətli oğlu, ya Qəməri Bəni Haşim. Ey Bəni Haşimin 14 gecəli ayı. Mənim dadıma çat, namusumu qor. Bir də gördüm, bir atlı peyda oldu. Bunları yıxdı, vurdu, dağıtdı. Mənə dedi, qızım, sənin ərin də səndən, məndən səni istəyir. Haqqım yoxdur sənin namusuna çatdırım. Bir də gözümü açdım hərəmin içindəyəm. Nadir Şah orada ağlayır və əmr verir. Həzrət Əlinin kaşıdar olan günbəzini Nadir Şah qızıla tutur Nəcəfdə. İmam Hüseynin də nə edir? Günbəzini qızıla tutur. Əbəlfəzin günbəzini qızıla tutanda həmən gecə Əbəlfəz əleyhissalam yuxusuna girir. Ey Şah, salam olsun sənə. Bizə qoyduğun kəramətə, bizə qoyduğun hörmətə görə axirətdə əcrin olasan. Amma yaraşmaz. Ağa yanında nökəri bir tutasan. Mən Hüseynin nökəriyəm. Mənim qübbəmə, günbəzimə əl vurma. Hüseyni qızılla bəzək, məni kaşı ilə. Bu gündə, bax bu gündə Nadirin o əl işləri oradadır. Böyük dünyanın böyük sultanları bugün etiraf ediblər. Biz Hüseynə bir mənəvi, bir maddi mənəvi dəyərlərimiz çoxdur bizim. Elə bir mənəviyyata sahibik ki, bu xalqın düşməni Hüseyni bizdən almaq istəyir. Hüseynə çatmağın bir yolu var. Allaha bəndə olmaq. Hüseyn qədər də bacarmasaq, ona bənzəsək kifayətdir. İmam Hüseynin bir söz duası ilə bitirəm. İlahi, gör nə gözəl duadır. Nə bu da şəxsiyyətdir ki, sözə bax dərmandır. Allahım səni tapan nəyi itirib? Səni itirən nəyi tapıb? Başqa bir duası. Allahım öz qatında məni alçalt, bəndələr qatında məni yüksəlt. Allah bizi öz qatında yüksəlmiş bəndələrdən və bəndə qabağında xüzu xuş edən bəndələrdən qərar versin. Vəssalamu aleykum və rəhmətullah.